olursa hocam size vatan şiirini söylerdi. Vatanın kıymeti yoktur. Vatanın kıymeti yoktur. Ne ucuzdur ne baha. O müqəddəsdir, bunun için de sarıldıq silaha. Senin uğrunda ölen varsa kədərlənmə daha. Bu sənə qarşı olan sevgidir, istəkdir vətən. Bir gün azad edəriş torpağıya tapdaqdan. Al qərənfil bitəcək qan tökülən torpaqdan. Bir payız vaxtı budaqdan, süzülən yarpaqdan. İndi bir yaz yağışından daha kövrəkdir vətən. Salır əskərlərimiz düşmənə qartal baxışın. Yağdırar başlarına güllələrin od yağışın. Borcumuzdur qoruyaq yurdumuzun hər qarşı. Biz ki milyonlarıq, işğalda qalıb təkdir vətən. Çaş elə bir gün olardı düşünürsən ərdən. Eşidərdik ki, mübariz qayıdıb səngərdən. Bu zəfər şehrini misal oxuyur əzbərdən. Gözün aydın Azərbaycan, mübarəkdir vətən. Qarabağ bizimdir, bizim olacaq. Şəhidlər ölməz, vətən bölünməz.